Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban olan Allah'ın adıyla. İslam, ümumiyyətlə din tarixində böyük hadisələr baş verib. Allah Teala göndərdiyi dinləri öz qurbanları ilə bəşəriyyətə göndərib. Ki, bəşəriyyət görsün və ibrət götürsün, öz həyat yolunu seçsin. O mənada sonuncu dinimiz olan İslam dini Hazreti Peyğəmbərlə göndərilib və onun cahiliyyətdən çıxartdığı insanlar sonradan yenə cahiliyyətə qayıtmaq istəmiş və zaman gəlib Hazreti Ali'nin oğlu İmam Hüseyn Muaviyənin öz yerinə qoyduğu Yəzid Vələvəzinayə ehtiraz edib və həmən ehtiraz əsnasında Yəzid Hazreti Hüseynin bütün külfətini əsir yesir edib, oğlanlarını, qardaşlarını şəhid edib və Kərbəla vaqiyəsi baş vermişdir. Kərbəla vaqiyəsinə çoxlu şairlər mənzumələr yazmış, mərsiyələr, qəsidələr həsr etmişlər. Kərbəla vaqiyəsi bəşəriyyətə ürək yaxıcı ibrət məktəbidir. Bu məktəbin də rəhbəri və onun simvolu Hazreti İmam Hüseyndir. Mən də çalışmışam ki, Hazreti Hüseyn məktəbinin, Kərbəla müsibətinin mahiyyətini nəzmə çəkən və göstərən bacardığım tərəfində. Şükür, əlhəmdülillah, buna nail olmuşam və istəyirəm onu insanlara təqdim edəyəm. Eşidənlərə Allah Teala qoy, cənnət qismət eləsin və hamımız Hazreti Hüseynin mabədi kimi onun yolu ilə bu yolu gedək, inşallah. Bismillahirrahmanirrahim. Peyman-ı əzəl. Yox idi nə həmir, nə səs, nə ahəng, nə işıq, nə zülmət, nə qeyri bir rəng. Nə zaman, nə məkan, nə löv, nə qələm, nə dövr-i ruzigar, nə çərx-i aləm. Bir ruh gəlməmişdi hələ bir cana, nə mahiyyət vardı, nə də ki məna. Nə axın axırdı elədən belə, nə isti, nə soyuq yox idi hələ. Hələ nə eşq vardı, nə də ki nifrət, təkcə Allah vardı, o vardı fəqət. Ol deyib yarattı küllü aləmi, çərxi, rüzgarı, lövhü, qələmi. Yoxun varlığına verincə qərar, 18,000 aləm oldu bərqərar. İndi söhbət aləmi zərrədən, ruhlar aləmindən gedəcək ruzi ələsdən. Necə kim aləmi zərr üzrə yarattı səhman, Etdi zərr aləminə ruhları cəm ol rəhman. Oldu ilk hökmü qələm lövhüdə yazsın Allah. Yazıldı lövhə həmən la ilahə illallah. Sonra pənc Ali Əbanın adını yazdı qələm. Bunda zöhr eylədi lövh üstə yaşıl rəngli ələm. Bu zaman ruhlar üçün ayrı məqam açdı Xuda. Kərbəla səhnəsini göstərərək etdi nida. Gördünüz şiddətini dəhridə qəhri züləmin, götürər kim görən haqqın yerə enmiş ələmin. Sahibi kimsə olar qolları haqqın qələmi, cismidən ayrılar əmma ki bıraxmaz ələmi. Necə aləmləri zahir eləyib həlqələrəm, Sizləri fail-i muxtar olaraq xəlq elərəm. Bu ələm qana bələnmiş olacaqdır eləcə. Aləmi zərrədə yellənmədədir bax beləcə. Necə ruhlar bu olan halı görüb dinlədilər. Qoparıb ahu fəqan şəkvə edib inlədilər. Böylə insafı itirməkmi olar ya Rəbbi? Bunca bir qəhri götürmək mi olar, ya Rəbbi? Bu qədər qəmlə dolu bağdan içmək mi olar? Yar-ənsaridən heç bir belə keçmək mi olar?
Bu zaman ruh Hüseyin indi bəla avləminə. Götürüb o ələmi döndü ələ avləminə. Bu sayaq ruzi ələst haqq ilə peyman elədi. Avləmi zərrdə öz eşqini eylan elədi. Bununla nizamın önü düzəldi. Yaranan nə ki var səcdəyə gəldi. Xaliqin izni ilə pərveriş edir. Bu nizam kervanı hələ yol gedir. Önündə hər nə var miskin xəzəldir. Özü həm axərdir, həm də əzəldir. Məramın nur olan yetir niyyətə, zülmətə meyl edən batır zülmətə. Xilqət bu dünyada olandan sakin, daim döyüşdədir ədalətlə kin. Alarkən sal əmrin bir gün sur çalan, duracaq üz-üzə həqiqət yalan. Hər əkdiyinin bəhrəsin dərər, xeyir əkən xeyir, şər əkən də şər. Görək xeyir nədir, görək şər nədir, görək bu hikməti doğan sir nədir. Xeyir bir körpənin süd baxışları, şər şeytan torunun zər naxışları, xeyir aqibətin cənnət məqamı, şər də cəhənnəmin od dolu camı. Xeyir xah olanın məqamı nurdan, şər də öz yerini aparır burdan. Çox iz var dünyanın daş sinəsində, nələr yox tarixin xəzinəsində. Əlqərəz mükəmməl bir misal çəkin, görünsün xeyir kim, bilinsin şər kim. Cahanda yetmək üçün haqqın səsinə, baş vuraq Kərbəla nümunəsinə. Nədən məhz Kərbəla, bunda nə hacət? Görən Kərbəlada var hansı hikmət? Kərbəla xalidin bir sınaq daşı, Kərbəla xeyir və şərin savaşı, Kərbəla bəşərə bir qan yaddaşı, Kərbəla xeyrin kəsilmiş başı, Kərbəla haq deyən xeyrin səsi, Kərbəla dünyanın vəfa nöqtəsi. Bəşərə üst tutub almadan nəfəs, vəfa nöqtəsinə səsləyir o səs, haqqın arxasınca hamı bir nəfər, vəfa nöqtəsinə eyliyək səfər. Həqiqət bağına bu da bir güzər, bəsirət gözü ilə eyliyək nəzər. Kərvan zəm olur ey dost, sərvanı çağır gəlsin. Eşq əhlinə xalikdən fərmanı çağır gəlsin. Yanmaqlığa amada pərmanələrin cismi, yandır şəmi cari ilə ünvanı çağır gəlsin. Şairlərə şuur ilə çalı Kərbəla təblin, cəng eyləməyə cümlə ürfanı çağır gəlsin. Yazmış adını başdan övraq məhəbbətdə, bidar ilə Adəmlə həbbanı çağır gəlsin. Səslən ki bu səhraya gəlsin bugün İbrahim, Hacar eləsin burada üsyanı çağır gəlsin. İsa'ya xəbər yolla gəlsin anası Məryəm, görsün dəxi bu qanlı məvanı çağır gəlsin. Peyğəmbəri İslamə tez yetkilən ey Cibril, Zəhranı doğan madər Kübranı çağır gəlsin. Həqq aləminin mahi, təqva evinin şahı, Hətmən Vəliyullahi Zəhranı çağır gəlsin. Baş verməyə amadə, Haqq eşqinə ya Rəbbim, 72 mərdanə qurbanı çağır gəlsin. Təvəllüd, Həzrət Hüseynin təvəllüdündən söhbət gedəcək. Həzrət Peyğəmbər sələvatullah deyir ki, Ənə min Hüseyn, Hüseyn minni, Hüseyn məndəndir, mən də Hüseyndənəm. Şəbanın üçündə zaman itmama yetişdi.
bir müjde gəlib sərbəz İslamı yetişdi. Haqqın şəminə eylədi pərvanə təvəllüd, etdi yenə bir əxtəri fərzanə təvəllüd. Çəkdi salavat tazə doğan Maha Muhammed, şükr eylədi mənnan olan Allaha Muhammed. Əsma bərəyib körpəni ağuşa götürdü, göstərmək üçün Həzrəti Valaya gətirdi. Həzrət baxaraq ağrızı övladı imama, bir cuşuna azan oxudu qeyrə iqamə. Açdı ona öz boynunu Allahın adıyla, öpdü o zərif boynunu Allahın adıyla, naz verdi qucağında yatan Zülfüqəraya, qurban kəsərək payladı fəqr-ü füqəraya. Yer aləminə vəşdi əlanın dadı gəldi, yedinci günü ərş-i əladan adı gəldi. Allah o günü eylədi Cəbraili nazil, səsləndi Rəsula dedi ey mədəni fazil, olmuş Əli qardaş sənə Harun da Musaya, asi olanın sübhünü döndərdi məsaya. Bu körpə nur Allahdan adın aldı bu gündən, haqq ilə muhaqqaqda şübeyl oldu bu gündən. Səsləndi əmin ümmətə agah olun əl-həq, böldü iki, bir nuru xuda eylədi nimşək. Bir pavrə mənəmsə, biri fərzəndi Hüseynim, mən ondanam, əlbəttə ki məndəndir Hüseynim. Kim eyləsə pislik ona etmiş mənə yəqin, Allahı unutmuş demək ol kimsənə yəqin. Hərdən ona canım deyərək oğlum öyərdi, hərdən boğazından öpərək böylə deyərdi. Mənim bu məsum oğlumun başında bir bəlası var, Bəni Üməyyə nəslinin onunla Kərbəlası var. Hüseyn mənim üçün ey qorun, gözün qarası ağıdır, müsəlman aləmində üçün hidayətin sırağıdır. Bilin ki, bərri qəhrədə nəşat zəmisidir Hüseyn, ki bəhri pürbəlada bir nicat gəmisidir Hüseyn. Kim incidər Hüseynimi, onun məqamı nar olar, mənim şəfaətimdən o həmişəlik kənar olar. Bu gündən ötdü xeyli vaxt, dolandı çərxi aləmin, ayaq tutub gəzir daha kiçik balası zeyğəmin. Namazın üstə səcdədə olan zamanda ol əmin, Hüseyn gəlib qucaqladı başını Rəsul-i Əkrəmin. Rəsul düşündü neyləsin, əzilməsin o şərq edil, budan da nazil oldu tez özün yetirdi Cəbrail. Dedi, əxi, mehriban, amandı, qalxma səcdədən. Mənim Hüseynim ağlayar, alıb xəsavrəti bədən. O qadrı qaldı səcdədə, Hüseyn çəkildi ta özü. Namazı xətm edən zaman dolu idi əşk ilə gözü. Həmişə Fatiməyə tapşırar idi Həsəni. Bir yerə getsə, o dən tapdırar idi Həsəni. Hüseyn ondan da kiçikdi, amma sormazdı onu. Gözüm üstə deyərək Fatimə qırmazdı onu. Bir dəfə cürət edib sordu özündən səbəbi, ona bu haləti bir böylə izah etdi Nəbi. Həsənin hamisiyəm mən, ha qızım, çünki vəli yaradan hamı Hüseynə eləyib Cəbrəyil. Binayı Hüccət dərs aldı Muhammeddən, Əlidən uşad oldu. Ömr eylədi nur içlə, boyatdı, yaşad oldu. Toplatdı fələk çərxini ötdükcə fəsillər, getdi o gedən günlər ilə bəxtəvər illər. Köçdü bu cahandan babası Həzrəti Əhməd, çox çəkmədi Zəhra anası eylədi rehlədi. Məsciddə doğulmuşdu necə məsum atası,
Məsciddə də dəydi ona qövmün bu xətası. Göz açmış idi, harda edib orada vidanı. Məsciddə şəhid eylədilər şiiri xudanı. Allahın evində namaz üstündə ədavət. Var hansı qövmdə belə şiddətdə qəzavət. Soldurdu fələk ol gülü gülü danın içində. İslam günəşi vaxtı qızılı qanın içində. Sonra Həsənə eylədilər zülmü nümayan, zəhr ilə cigər guşəsini eylədilər qan. Övladı Peyyəmbərdə görüb səbr-i dəyanət, bədxislət Üməyyən nə ki var etdi xəyanət. Gördükcə Müaviyyə bütün ayəti qırdı, dad etdi Hüseyn, ümməti ixlasa çağırdı. Ta inki səbr daşdı Qurana olan oldu, axır ki, imamın da səbir kavsası doldu. İslamı ötürdükcə bir din qeyri bir dinə, hicrətdə idi, mənzili olmuşdu Mədinə. Əmr bi məruf, nəhyəz münkər. Allaha qul olanlar başqasına qul olmazlar. Seyyid-i şühəda, Hazreti Hüseyin, bu söz Hazreti Hüseyin. Əsab girib otağına, əlin apardı sinəyə. Ağam, fəda olum sənə, düşürdü qal Mədinəyə. Yezidin əşqiyaları bezar edib cəmaəti. Safar salıbdır hər yerə, alır o zorla biyəti. Görür şansı məntəqə, onun dediklərin demir. Deyir imam da razıdır, Yezid ola bugün əmir. Min aldı min fəsad ilə cəmaəti alır ələ, qalıbdır təkcə biətə, vəlid bu xanəyə gələ. Bu dəm qapı döyüldü bək, gələn Hüseyni istədi. Mədinə valisi vəlid Hüseyni istəyir dedi. Hüseyn geyib əbasını yol aldı vali səmtinə. Əgər ki, bir ət istəsə, alar bəyan-ı imtina. Açınca babı taybatay, vəlidi gördü əlbəl, vəlid onu görən kimi durub əyağa verdi əl. İmam dedi, buyur vəlid, görək bizə sözün nədir? Vəlid o nurlu çöhrədə dolandırıb gözün dedi, xəbərdar ol, bütün ərəb Yezidə biət eyləyir. Dedim, görün bu qissədə Əlinin oğlunu eyləyir. Hüseyn, bəhanə görmürəm bugün müxalif olmağa. Odur ki, səslədim səni Yezidə biət almağa. İmam buyurdu, ey Vəlid, xəlifəmi o sərsəri. Bu fani dəhrə uymasan, fənayə vermə axəri. Gəlibdir bir zaman özü Muaviyyə bu fikr ilə. Vəlisi təyin eyləyib edirdi lafı məkr ilə. Dedim o vaxtı mən ona, tanır hamı o əyyaşı. Xəlifəlik deyil qəti, o itbaz oğlunun başı. Dedim yetər cinayətin, devama vermə zilləti. Yezidi bağüzar edib bəlaya salma milləti. Eşitməyib o bir həyat, sonuncu qədrin eylədi, cəhənnəmin dibindəki məqamı yəqin eylədi. Yezid yetərmi dadına o gündə söylə, ey vəli, cəhənnəm əhlidir yəqin, pəlidin oğlu ol pəlid. Onun tanırsa nəslini, baxıb mənim də nəslimə, de böylə fitnəzadədən əmir olarmı müslümə? Muaviyyə fəsad ilə alıb ələ xilafəti, axırda pozdu andını salıb bəlaya milləti. Bəla günündə hər kəsin hesab kitabı çin olar, yəqin ki, iblis oğlu da onunla həmişin olar. Vəlid susub sükut ilə İmam Hüseyni dinlədi, həqiqətin önündə bir yaralı div tək inlədi. Hüseyn dayanmayıb daha qayıtdı çıxdı xanədən. Gedərdi mümkün olsa Allah bu fitnəkar zamanədən.
Abdullah'a yetəndə o soruşdu, söz gedir nədən? İmam dedi, nə gözləyək bu dünyacır divanədən? Bu qövmədə həlibaz ərəb imana gəlməyir, həmən gərək tədarik eləyir, gedək sabah Mədinədən. O gün ki, şam namazına cəm oldu hamı bir yerə, İmam Hüseyini gördülər, gəlincə qalxdı minbərə. Baxıb imam cəmaətə xudavdan izzət istədi, cəza o dəmində həşrdə kərəm inaviyyət istədi. Salamlayıb gələnləri söz açdı ehtiram ilə, dedi durubdur üzbəyüz həlal bugün həram ilə. Bir üzdə iblis oynadıb Yezidi cavidan edir, bir üzdə Rəbbil aləmin bu qövmü imtihan edir. Çoxun bu dünyanın malı rəyasət işki məst edir, Vəlid çağırdı üçün məni Yezidə biyyət istədir. Yezidə biyyət eyləyən axırda şərmsar olar, o şəxsin aqibət yeri əşəddü gərminə alırlar. Bu vəzi söyləmək mənə bilin vəzifədir dedim, kimin nə haqqı var, yolum Hicazədir, həlal edin. Əlvida. Hazreti Hüseynin Hazreti babası Muhammedlə vida səhnəsinə baxar. Hələm zamanı tavr idi, hələm sabaha var idi, zamanı küfrə yavr idi, cahan Hüseynə dağ idi. Hüseyn gəlin məzarına Rəsulə eylədi nida, dedi babay mehriban gəlin məqam-ı əlvida. Yəqin həqiqətin yolu bu gözlüdən kənar imiş, bu xəlqə yoxdur etibar, imanı bir dinar imiş. 20 ildir irticab xəlqi səngsar edir, müxalifi Quran olan Üməyyə ixtiyar edir. Nədən bilmədim, ərəb imana gəlmədi, nədən? Yolum uzaqdır, ey baba, gərək çıxanmədi, nədən? Bu dəm onun boğazını sıxıb boğurdu bir qəhər, axıtdı əşki çeşmini, əyağa durdu bir təhər. Qayıtdı, gəldi, gördü ki, durub yol üstə kariban, uzaqlaşıb Mədinədən, Hicazə oldular qəyər. Gəldi Həzrət Hüseyn, həcc eləsin, gəlib üçündə Şabanın yetişdi Məkkəyə imam, yığıldı xeyli Məkkəli, cəm oldu bir yerə tamam. Zübeyrin oğlu Abdullah Hüseynə təzim eylədi, əlində xeyli naməni imama təslim eylədi. Cəmaət oldu cəm, gəlib Hüseyni aldı dövrəyə, soruşdular bu işdə o görən gəlib nə növrəyə. İmam səlam edib dedi, gəlib zamanı iqtiza, Muaviyə cəmaəti Yezidə ehtiba güzar. Bilirsiniz 20 il nə cür vilayət eylədi, qoyub kənara sünnəni təsadü bidət eylədi, biri ilə pozdu vədini, birində qavrət eylədi, nə beytə hörmət eylədi, nə mağla qiymət eylədi, Yezidə biyyət istəyib rəzil siyasət eylədi, satıb bəqanı faniyə, əcəb ticarət eylədi. İmamı dinləyib necə eşitdilər bu sözləri, dağıldı xabı qəflətin, açıldı sanki gözləri. Bu sözlərin tamamına dəyişdi səhmi mənzərə, qiyam sədası yüksəlib, həmən yayıldı hər yerə. Güruhu aram eyləyib, davama verdi nitqini. Səhaba göstərər bugün Qur'anı həddi sirgini. Bülün, önündə şərin əyilməyən qəddən mən, sünnəni bidət arah yüksəliyən səddən mən, rah-ı eşqində xudanın görünən rəddən mən, hidayət aləmi üzrə dərin mədxəddən mən, şəhadət aləminə səqf olacaq həddən mən, cəddimin sevgili fərzəndi olan cəddən mən, aləmi zərrədə çünki belə peyman elədim, sizə son məqsəd-ü amalımı elan elədim.
Əlinin oğlu fikrini edincə xəlqə aşikar, uçuldu sanki şərhisar, yox oldu xövfünə bəkar. Deyir ki, razı dənmədən imama gəldi namələr, yazırdı bəsrə fərd fərd, qiyama gəldi namələr. İmam da yazdı bəsrənin qəbilə başçılarına, Muaviyə xilafəti verib Yezid tək harına. Bilirsiniz nə ar edib, nə bir dəyanət eylədi, Huzub Peyyəmbər haqqını nə var xəyanət eylədi. Bu haqq nidaya səs verib, əgər eşitsəniz bizi, yəqin bilin ki, düz yola hidayət eylərəm sizi. Zamandı ki, bunu ilə ötüb keçirdi günləri, açırdı Məkkədə imam Yezid vuran günləri. Bu bəzmidən adamları Yezidə verdilər xəbər, Yezid dedi, kim öldürər Hüseyni, ol alar şəbər. Yığıldı xeyli şamiyan, haram yeyən ləini kəz, silahı altta bağlayıb geyindilər libası həc. Duyunca böylə fitnəni imam qılıb həcin rəvan, dolandı ehtiyat ilə tökülməsin hərəmdə qan. Məsa düşüncə bir günü əshabı girdi təhkəyə, xəbər gətirdi ya Hüseyn, Safar gəlirdi Məkkəyə. Gələn bütün bu namələr ümid imama bəsləyir, bezib daha tamam ərəb səni qiyama səsləyir. Baxıb dedi imam ona, əxi biraz da səbr elə, səbr səması dolmayıb hələn tamamən əbr elə. Əshabı təzim eləyib kənara çıxdı xanədən, qayıtdı poğrən, istədi desin qayıtdı o nədən. İmam buyurdu, var gələn, deyil yəqin ki Məkkəli, de gəlsin o müsafirə, gələk ki Kufədən gəlir. Girib otağa Kufəli, səlamı təzim eylədi, yaxınlaşıb bir heyvəni imama təqdim eylədi. İmam soruşdu, söylə bir, adın nədir, nədir şələn? Mən Hani İbn-i Ürbəyəm, dedi imama ol gələn. Əlindən öptü Seyyidin, önündə çöktü tez dizə, Həbib İbn-i Məzahirin, dedi səlamı varsın. Hüseyni etdi Fırqubar, onun sonuncu sözləri, İmam Həbibin ismini eşitdi doldu gözləri. Baxınca heymə üstə o, qoca Həbibin adına, atası Mürtəza ilə babası düşdü yanına. Birazca toxcayınca bir dua tilavət eylədi. Yetər dedi bu əşkıya, dəcəl xilafət eylədi. Bugün 10-cu gün idi ötüşdü Mahi Ruzədən. 600-cü namədir gəlib yetişdi Kufədən. Cəmən gələn müraciə 12.000-dən ötmədə gərək, gələk qərarədir səbir zamanı bitmədə. Çağırdı Müslümü yaxın dedi əxiy mehriban. Qoşul cinəni bu haniyə, səhər əlağa olur rəvan. Qonaq dedi, dönəm gərək, günüz xətalıdır yolum. Ver izni tez çıxar yola, alam sənə fəda olun. Əshabələr gedənlərin mülkün tədarik etdilər. Müslüm qoşuldu haniyə, həmən əlağa getdilər. İmam dolandı Məkkədə, çağırdı Həqqə ümməti. Dedi, uyub bu dünyaya unutmayın qiyaməti. Yezidə biət eyləyib, sevərsəniz o dinsizi, həmən də tərk edər bilin Şəfai Mustafa sizi. Tanırdı Kufə əhlini, odur imamı dərd alıb, görən nə oldu Kufədə Cənab-ı Müslümin halı. Bu dəmdə Kufəli tamam imama intizar idi, Yezidə qarşı sərbəsər qiyam havası var idi. Salıb ya da zamanını əlinin ehtiram ilə, deyirdilər ki, xoşgüzar gedəndir ta imam ilə. Yazid, Həbib, Şəbəs, Həzər, İbn-i Əqil ilə Əşəs və Müslüm İbn-i Oğcəsə yığıldılar benam eləs. Yetincə Müslüm onlara, ona məhəbbət etdilər, gedib onunla məscidə Hüseynə biyyət etdilər. Necə ki, Kufənin çoxu imama biyyət eylədi, Müslüm də namə göndərib Hüseyni dəvət edir. Kəstirdi Nümanın yolunu sanki durur dağ, kar Müslümün oğlu gətirir mündürə məstaq.
Orada Yazidin də özünün Yazidə işləyənləri var idi. Və onlar nə hal olurdu Kufədə, Yazidə xəbər edirdilər. O Nümanın da, Nüman Kufənin valisi idi. İndi gör, kar Müslümün oğlu nə deyir Nümana? Kəstirdi Nümanın yolunu, sanki durub dağ. Kar Müslümün oğlu gətirir Münzirə məstav. Bir namə Yezidə yazaram, hala müvafiq. Bilsin ki, Ərağ əhli olub cümlə münafiq. Batində biyyət eyləməyən çoxdur Yezidə. Aşkarda bunu car eləyən yoxdur Yezidə. Gəlmiş daha bu Kufəni qandırma zamanı. Bu işdə günahkar görürəm vali nümanı. Birdən Yezid ilə Həzəri əşəsi gördü. Sanki sözünü təsdiq edən məşəsi gördü. Sizdən də yazıb eyləyərəm mən onu hali. Biyyət eləyib sizlə Hüseynə bu hali. Abdullah bir anda Yezid. Sandılar onlar. Yox, yox deyərək biyyətini dandılar onlar. Ey Müslümin oğlu, bu laf əlbəttə yalandır. Biyyət elədik təkcə Yezidə bu olan. Miyanül Hüccət. Nə qədri qaldı Məkkədə, gəlirdi namədən bədəm. Ərağın əhli səsləyir onu qiyamədən bədəm. Keçibdir 18 mini edirdi namələr davam. Zilhəccə 8 oldu ta yol aldı Kufəyə imam. Baxırdı cümlə Məkkəli görüncə böylə gəldi ki, onu məzəmmət eylədi 5-6 namidar kişi. Ki əl götür bu qüssədən, Üməyyə çox xətalıdır. Yezid fəsad-ı fitnədir, bihamta bir ədalıdır. İmam dedi, əzizləri, Yezid rəvac verib ama töküb hərimə qanımı xələl gətirsin ehrama. Odur ki, mən də borcluyam, bu noyi bir qərar verəm, çıxıb gedəm bu Məkkədən, həmən bə xatiri hərəm. Çıxan zamanda Məkkədən edirdi böylə bir xitab, dağıtdı əbri saigə, göründü nuri afitab. Bizimlə gəlsin istəyi olan bu yolda ta əmin, sonunda sayəyi xuda, müsavlı Rəbbil aləmin. Olunca bu xəbər yazır ki, əhli Kufə neyləyib, görüncə Müslümü hamı Hüseynə biyyət eyləyib, düşündü bu diyar üçün yəqin gərəkdir məsləhət, çağırdı hilə dövrəsin, quruldu bəzmi məşvərək. Əqaba oğlu Müslümü, Zəxhabi bir də sərqini bəyan edib bu haləti, bu qayda boyu sorğunu. Deyin görək, bu Kufəni biz hansı yollara am edək? O şəhərə vali olmağa deyin kimi ezam edək? Sərxun gətirdi bir qərar, verib Yezidə söylədi, atan Ziyadın oğlunu öləndə təyin eylədi. Yezid dedi, atam mənim ağırlı bir cənab idi, siyasəti ilə istəsə edərdi rəhsən abidi. Gərəkdi yollayaq bugün bir ali zati Kufəyə. Nədən bilibdi məsləhət o bit fəsali Kufəyə? Əqabə oğlu Müslümə gözaltı saldı bir nəzər. Əqabə oğlu söylədi, Hüseyni əzsə o əzər. Bilindi məsləhət belə, yazdırdı namə Sərxuna, verib dəxalə söylədi yeti Ziyadın oğluna. Ziyadın oğlu aldığı bu təyinata şad idi. Bilirdi Kufənin dilini, məşirli bir fəsad idi. O da yəqindi Kufənin çətində yox dəyanəti, o vaxt etmiş idilər Əliyə də xəyanəti. Yol aldı Bəsrədən həmən gəlib yetişdi Kufəyə. Bir az düşündü tülkü tək, bir hilə eşdi Kufəyə. Çatıb şəhər civarına dəyişdi öz qibasını. Çəkib üzə niqabını dəyişdi tez əbasını. Tələsdi yetmək istəyir güya namazın əsrinə. Görünmədən cəmaətə yetişdi bağlı qəsrinə. Dedi, tamam ola gələş bugün bu hilə qan ilə. Açıb qanad yuxarıya uçurdu pilləkan ilə. Girib otaq-ı valiyə, Nümanı eylədi səlam. Nüman görüb onu dedi, şükür Xudaya ya imam.
Bilirsən, öylə dəm gəlib, zəifdir çox zəmanəti. Nə yaxşı, gizli gəldin, ey Peyğəmbərin əmanəti. Səsləndi Kufə əhlinə, övladı Müstəfa gəlib. Gəlin ziyarət edin, Hüseyin-i Bavəfa gəlib. Bu səs yayıldı Kufəyə, gülab ətirli yel kimi. Bu dəm onun otağına cəmaat atdı sel kimi. Ziyarət eyləyənlərin ucaldı ya Hüseyin səsi. Müslüm sarıldı boynuna, qucaqladı gələn kəsi. Ayrıldı sanki xabidən. Hüseyin deyil bu bir şərəf. Əl atdı tez üzarına, niqabı etdi bir tərəf. Niqabı rəf olan kimi o bəd sifatı gördülər. Yezildə yalmanan köpək İbn-i Ziyadı gördü. Bu dəm nökərlərin biri axıddı əşki çeşmini. Dedi Hüseyini öldürüb, yəqin bu şiə düşməni. Çəkib qılıncını o şər, görüncə gözdə yaşını, cümub həmən o məzlumun qılıncla üzdü başını. Gətirdi tüm təlatümə cəmaatı bu mənzərə, qılıncı vurdu xişmilə, açıldı, sındı pəncərə. İmamı görmək istəyi yerində yadı gördülər. Həyətdə toplaşan hamı İbn-i Ziyadı gördülər. Atıb o başı meydana, bağırdı əhl-i Kufəyə. İtaat öyrədəm gərək sizə bu cəhl-i Kufəyə. Əgər müxalif olsanız, Yezid qoyan hesab ilə, sizin də başınız belə dirilənər əzab ilə. Dedi, Nümanın axırı gəlib yetim nəhayətə. Yəzidin əmridir bilin. Vəli mənəm vilayətə. Odur qərara gəlmişəm, qulaq verin qərarıma. Kəsib gərək başın, o kəs gətirsin ixtiyarıma. Əqilin oğlu ilə kim Hüseynə biyyət eləyib və ya başında fırladıb bu fikri niyyət eləyib. Şəhadət-i Müslüm. İndi Müslümün şəhadətindən sıra sazıyor. 30 min əhl-i Kufədən yox idi bir həyan olan. 5-6 gündür Müslümə yox idi bir həyan olan. Yezidə biyyət eylədi, imanı tərk edib çoxu, salıb yada ötənləri görürdü sanki pis yuxu. Düşündü şaşı yol tapıb çıxam kənara şəhərdən. Edəm Hüseyni baxəbər. Çıxaq bəla bu qəhridən, deyən mayası yoğrulub bu Kufənin yalan ilə, bu fikri niyyət eyləyib gedirdi bir dalan ilə. İmamı pişvaz etməyə dünən olub yola rəvan, nə Müslüm İbni Oğcəsə, nə var Həbibi Mehriban. İbni Ziyadın əskəri qəfil töküldü üstünə, Hüseyn deyib o bağvəfa qılıncı aldı dəstinə. Dedi, öləm itirmərəm sənə olan sədaqəti, vuruşdu əşqiya ilə bitincə ta ki taqəti. Axırdı qanı Müslümün, olub şəlalə hər yara, uzaq durub tor attılar, o şiiri saldılar tora. Qarıb yaralı qolların belində bəndə vurdular, o məsumun ayağına tulal dükündə vurdular. Nə baxdılar yaralıdan bulaq kimi axan qana, gətirdilər bu hal ilə o cəmfədanı zindana. Ziyadın oğlu baxəbər olan kimi bu qissədən, dedi gərək cüda ola bu gündə başı düşsədən. Gedib həmən o müslümü alın mənim huzuruma, mat eyləyim cəmaati dubara zərb huzuruma. O məlunun adamları açınca zindanın dərin, Allahu Əkbər eyləyib qolunda qırdı zəncirin. Dartıb qopardı həlqənin biri divara bəndidi. Zəncir deyildi, sanki bir əlində bir kəməndidi. Gələnlərin birin çəkib kəməndi saldı boynuna. Alıb qılıncını onun qəzəblə çaldı boynuna. Gələn bu qovm kin ilə vuruşdu xeyli şirinər. Şəhid olunca etmədi şərin önündə zirisə. Çatdırdı Hüseynə bunu əşqi ilə fərəzdək. Bu qissə Hüseynin ürəyin eylədi nimşək.
səsləndi, baxın, gör nə bu qar eylədi Müslim. Haqqın səsini aləmə car eylədi Müslim. Huma uşu təşruhunun cənnətə uçdu. Olmaqda şəhid növbə gəlib bizlərə düşdü. Baş verdi həqiqət yoluna, tapdı şəhadət. Xaliq verəcəkdir ona ürbağda səadət. Yetincəzi hüsum olan yerə dayandı Sariban. Ucaldı təllin üstünə imam dedi ey Kariban. Vəziyyət özgədir tamam, zəmanə tərsə gər dedi. Nərin başında riştənin o başı dumi xərdədir. Çoxaldı sahi gün və gün həyanı tərk edənlərin. Nə var fəzilət isminə tərk edib bədənlərin. Görürsünüz ki, batinin bazarı pürmətə olur. Qur'an-ı and içib satan imanı, dini şah olur. Yolunda can fəda edib Xudaya yeydi etməyim. Bu qövmü fırriya ilə nəinki zində etməyim. Bilin, bu yolda ən itin şəhadətimdir əsləhə. Bu qərzi haqqıdır sizə, bilən bu rahi məsləhə. İndi də Hürr-i İbn-i Riyahdan söhbət gedəcək. Hürr-i İbn-i Riyah, nə vaxtı Məkkədən belə Əraqə yol gəlirdilər. Tamam üzüm sərər Hasan o yerdə dincəlirdilər. Biraz da rahat eyləsin deyən dayandı Kariman. Bir atlı düz gəlir bura xəbər gətirdi Saliman. Hüseyin gələn suvariya baxır içində bir nida. Bu vəqti Kufədən gələn görən kim olsun ey Xuda? Yetincə sürdü mərkəbi imamə doğru düplədüz. Səlam edib Hüseyin ilə gəlib dayandı üzbə üz. İmam buyurdu bil ki mən Əlinin oğluyam Hüseyin. Babam Rəsul-i Əkrəmin desəm dili ilə nuri eyn. Gələn dedi atam babam iki cəhana dürdür. Mənim adım da Yavşin, Riyahın oğlu Hürr-dür. Hüseyin dedi, buyur görək, yəqin ki xoş niyyətin. 30 min əhli küfəli bizə verirdi niyyətin. Dağıldı, getdi Hürr dedi, davamı yox o heyyətin. Yox ey imam, dönüb çoxu Yezidə verdi niyyətin. Hüseyin soruşdu Hürr-dən, budurmu küfənin sözü, məni Əraqə səsləyib, Yezidə qul olur özü. Demək o əhli küfəni Ziyadın oğlu döndərib. Yəqin səni də üstümə o qəlbi qarə göndərib. Buyurduğun kimi olan bu ərzi söyləyim sənə. Gedək onun huzuruna. Bu bir vəzifədir mənə. Baxıb Riyahın oğluna davamı bilmək istədi. Nədir məramı məqsədi? Əgər ki gəlməsəm dedi. Bu sözdə Hürr-ün üstünə yıxıldı sanki çərxi ərz, olarsa böyle söylədi ədavət oldu ey nəfər. Ya söylə eyləsin bir daha bu karivana can ilə, və ya Ziyadın oğlu bil yuyar bu bərri qan ilə. Ya biyət eylə yarışın, hemen bitir bu söhbəti, və ya bu çöldə baş verər qiyamətin qiyaməti. Hüseyin sığındı Xaliqə, kərəm təvəkkül eylədi. Səbirlə bu məlamətə dözüb təhəmmül elə. Əlinin oğlu qan içən Yezidə biyyət eyləsin. Gedib dinən Hüseyin dedi, davama versin hiləsin. Bugünkü məqlubiyyətim, sabahçı qalibiyyətim. Nə biyyət eylərəm ona, nə var bu noiniyyətim. Baxıb Hüseyinə Hür dedi, olan qərarı mən dedim. Xəbərdar eylədim sənin məqam-ı karı mən dedim. Himayət eyləsin bizi o nuri zər şuaları, baban Rəsul-i Əkrəmin nizat verən duaları. İmama son sözün deyib, çevirdi mərkəbin başın, yetincə ordugahı tez əli ilə sildi gözyaşın. Görüncə Hürr-ü böyle bir məlal içində qardaşı, yüyürdü tez qabağına təlaş içində qardaşı. Soruşdu ki, görən nədir salan səni bu halətə? Gəlib zəmanə Hürr dedi, qayıtmışır cəhalətə. Müsəlman heç qıyar mı de Peyyəmbərin Hüseyninə, Zəhra cigər parasına, Əlinin nuri eyninə,
Nə vaxtı gör şəhid edib Vəli Rəbbil aləmi, bu gün də lənət eyləyib söyürlər İbn-i Mülzəmi. Duvara sordu qardaşı, qərar zamanıdır dəxi, bu bir xətalı zəngidir, nədir məramın ey əxi? Çox azdır bir zamanımız, qərarını rəvan elə, qurub özündə məhkəmə, özündə bir divan elə. Yaru baru duraq bu gün bu əhli şuruşeyn ilə, ya Kufədən fərar edək, ya zəng edək Hüseyn ilə. Xəyal aparlı huşunu açıb önündə pəncərə, budan göründü hürrə bir qəribə səhni mənzərə. Durub atası ərsədə, İmam Əli ilə yan yana, baxırlar intizar ilə sabahki qanlı meydana. Duyunca bu xəcaləti itirdi ixtiyarını, İçində verdi hökmünü, qəbul edib qərarını. Həlqəyi siyah, gəzib dolaşdı süpədək o qəmli pürmələl Hüseyin, hərama biyyət eyləsin axır nədür həlal Hüseyin, düşündü haqqı eyləsin axır nən oy bərqərar, baxıb səmaya gördü ki, qara buluddan həlqə var, o həlqənin içində ay vurur səmada dövrəni, sitarələr əhayətəyə alıb o nurlu çevrəni. Demək tutar o əbri tək qoşun tamam əhatəni, o göydəki qəmər kimi alar əhatəyə məni. Demək bu əhli karivan desəm gedün gedən deyil, həmən sitarələr kimi hilalı tərk edən deyil. Duyan kimi hənürlü səs davam edirdi həmdinə, ümid gözü ilə qanrılıb baxırdı Kufə səmtinə. Hüseyin ibadət eylədi, üzüldü qəhrədən təni, ta inki ərşi fərşidən səkincə qavrə pərdəni, namazı sübhi xətm edib, durub baxırdı çöldə tək, bu vəqti leşkəri ədu yaxınlaşırdı çölgə tək. Çağırdı salibanı tez, olaq dedi yola rəvan, zamanı pohta vermə ey müzürgü var saliban. Biraz ki getdi kariban, yetişdi leşkəri ədu. Bu qəmli karivan ilə gəlib dayandı rubəru. Bir atlı ayrılıb yenə yol aldı karivana səmt. Yəqin ki, xoş pəyam olar Hüseyin edirdi haqqa həf. Yetişdi atlı karivana, nəzər qılınca hamına, verib Hüseynə naməni qayıtdı öz məqamına. Təklifi bidətdən söhbət açacaq. Gözləyir bir neçə müddətdir Yezid yoldaşını, gətirə İbn-i Ziyad Şamə Hüseynin başını. Kufədə İbn-i Ziyad başla deyib bir sabaha, gözləyir qayətini hürrü veribdir qabağa. İnanıb İbn-i Ziyadə Yezid hər mərhələdə, amma ki İbn-i Ziyad hürrə inanmır belə də. Düşünür, hürr tutar birdən Hüseynin tərəfin, az qalır huşu başından çıxa o bir şərəfin. Yenə tədbir elədi kimsəni salsın tobuna, yenə çıxdı təzədən bir yeni cəllad oğuna. Kufə şəhərində var idi qocaman bir alim, peşəsi dərs demək idi hər işində salim. Hamına yardım edər seçmədə ağdan qaranı, daima şərh eləyib təlim edərdi Quranı. Danışardı ki, Muhammeddən Əlidən daim, Babi rəhmət elə onlardı deyərdi qaim. Hamı bir tək inanardı və sevərdi hocanı, tapdırıb İbn-i Ziyad qəsrinə aldı qocanı. Nə salamın ədəb, təklifi bidət elədi. Dedi, övladı Əli də bizə bidət elədi. İndi hər fit bacaran gülbülü şeyda olmuş, yenə bir asid dəcəl dəstəsi peyda olmuş. Əhl-i beytin adı altında çıxıblar qabağa, zul ilə biyyət alırlar ki, biz iş vurdu ağa. Mən Hüseynəm deyərək car eləyir başçıları, Yezidi təqdir edib xar eləyir başçıları. Verməyir bir səmərə islah ilə yollarımız, Əhl-i beytin adı var, bağlı qalıb qollarımız. Gərək ifşa eləmək üçün onları sən gedəsən, bu yalandır deyərək dövrəsini tən gedəsən, leşkərin qəlbini ahən qılasan sən gedəsən, gərək olsa qoşulub leşkərə laftan gedəsən. Bu işindən Yezidi bil ki xəbərdar elərəm.
yetirersen bu işi hatme seni bar ederim. Yok eğer eylemesen taifeni zar ederim. Seni de har eleyim cismini berdar ederim. Bir iki torba kızım verdi kocaya ve dedi buradaki söhbeti koyun bilmesin hiç kim ebedi. Kocanı saldı için yola eşip yeni dolanları. Dağıttı küfeye ayak çağırdı baş olanları. Yalancı hükmü zat edip o fitneler değirmanı Yezid yazıp diyen reye düzeltti bağlı fermanı. Gelip yığıldı küfeli hemen zem oldu meclise. Ziyad'ın oğlu geldi bir nezare kıldı meclise. Görünce Sa'd'ın oğlunu dedi kabağa çık görek. Reyin başında durmağa gelen megama bak görek. Gelip Hüseyin'i öldürüp başını getirsen ey Ömer. Onun mukabilinde al vilayeti reyin nemer. Sinov gelirdi yetmeye Ömer reyin havasına. Başını kesip kılınc ile kıyardı laf anasına. Nedense sustu bir kadar. Ömer tereddüt eyledi. Görünce taze fermanı atıp imanı söyledi. Geden ben hazırım bugün. Öpür edanın üstüne. Kesem eğilmeyen başın. Vuram cidanın üstüne. Ömer sabiyle bakası azap tezahürat eyledi. Düşüp reyaset eşkine rezil tezahürat eyledi. Salıp yola Ömer sabi. Çağırdı şurri elme. Başında toplanır dedi, sana hayırlı bir amel, yeter daha bu dünyada bitir senin riyazatın. Karara gelmişim benim, sana reyim vilayetim. Hüseyin'i öldürüp megel, getir adalı başını, bununla da tamam edek Hüseyin Yezid savaşını. Bir üzdə teşnə kariban, kedir bəzi xərab ilə. Bir üzdə qan içən Yezid, xumarlanıb şərab ilə. Bir üzdə can fədalərə, deyildi can şəhadəti. Bir üzdə şümrülən Ömər, qazandı rey səadəti. Bir üzdə dünyadar olub o küfrə asi həllaca. Bir üzdə taxt-ı keyqubad, mətah olubdur hər raza. Bir üzdə alver eyləyir imam başı ilə irtica. Bir üzdə nur-ı Müstəfa, gəzir məqam-ı iltica. Çapar ki naməni verib dönüb qarışdı leşyərə. Bir atlı gördülər atın çapır Hüseyn olan yerə. İmam bu tazə naməni əlində açmamış hələm. Uçurdu sanki ley kimi gelip yetişti o gelen. Riyahın oğlu Hürr'dü. Dedi Hüseyin'e ey garip. O nameni bugün seher Ziyad'ın oğlu gönderir. Bilirsen hansı fikir ile gelipdi bu vazifeye. Deyir ki Hürr'e teslim ol ve gel onunla Kufeye. Deyir ki gelmese cumun o fırkatanın üstüne. Kifayet eyleyer başın vurun cidanın üstüne. Hüseyin dedi, eğer böyle hakem durursa kastime, başımdan ötü tek ve tek nedendi gelmin üstüme? Düşündü Hürr-i Kufe'de olan bezmi çekti, ah! Ne işti düşmüşem böyle, öleydi Hürr-i neyli ya? Bilirsen hiç ne cür olar bu çölde terzi halını, bırak inadı ya Hüseyin, susuz kalar ey ağlınız. Hüseyin Ali'nin oğludur, unutma asli zatımı. Dünen eşitmişsen cevap, düşünme teslimatımı. İmamın ahirin sözü Zübeyir'e tazir eyledi. Bir anlığa bu sözleri içinde tefsir eyledi. Çekip kılıncını hemen yaralı bir pelenk tek. Dedi icaze ver Hüseyin bu leşker ile cenk edek. İmam dedi yok ey aziz helem kılıncı koyduna. Sonuncu çaredir döyüş. Kan isteyen batar bana. Sehrada budan bir karalan şedde göründü. Sonra açılıp kavre ilan oldu süründü.
gəldikcə yekəldi və nəhəng əjdərə çöndü. Ta ki yaxınlaşdı, böyük leşkərə döndü. Qalxdı elə bir toz ki, gəlib örtdü səmanı. Sanki tutaraq çərxini durdurdu zamanı. Hürrüm bu zaman gördü Hüseyin çeşmi bərəlmiş. Zənn etdi yəqin küfəlilər yardıma gəlmiş. Hür bir imama bir də gələn leşkərə baxdı. Kövrəldi gözündən iki yaş damlası axdı. Gördü necə hürrün dəyişən halını birdən. Kimlərdi gələnlər ki, sual eylədi hürdən. Hür söylədi, bu taifədə yoxmu görən həd? Vay, vay, nəyə aldandı görən gəldi Ömər Səhər? Dur, dur, dedi kərbanı, Hüseyin can, daha bitdi. Bir parça ümid vardı, tükəndi, o da itdi. Baxdıqca Hüseyin, hürrün üzündə bu qumarə, bu hansı məkandır ki, sual etdi dübarə. Hür söylədi, ey vay, bura bir bərr-ü bəladır, bir nəhr-ü bəla, bəhr-ü bəla, kərm-ü bəladır. Qəm pərdəsi indi bu dəm ol nurlu simayə, bir ah çəkərək baxdı Hüseyin bir də səmayə. Dur, dur, dedi, çatdıq, deyə sərvanə buyurdu. Dörd dövrəyə baxdı, qaralan ləşkəri gördü. Səsləndi, bəlli ey fələk, bu halı görəcək. Bu Kərbəla meydanı cəng yetişdi gerçək. Bu yerdədir qətlim demək, şükrəy təbarək. Mənzil mübarək, ya Hüseyin. Mənzil mübarək. Mənzil mübarək, ya Hüseyin. Mənzil mübarək. Elanı cəng. Göydən yağır od, səs qırılır hülğum içində. Baxdıqca quma dalğalanır ilğim içində. Bir kəs uyuyan burada yəqin bir də oyanmaz. Heç muri mələk də belə bir yerdə dayanmaz. İlğimlar içində yenə bir atlı göründü. Ardınca düşən sayəsi qumlarda süründü. Axır ki gələn atlı duran karvana yetdi. Yetdikcə dalıca sürünən kölgəsi itdi. Düz sürdü atın durdu imamın qabağında. Görsəndi xəbis çöhrəsi şamın qabağında. Səsləndi imam, ey bəri, sənsən mi Ömər Səhər? Aya ki Yeziddən sənə də cənnət olub vəd. Hardan tanıdın, görməmsən amma bəliysən. Yəqin ki, bu zənni ilə Hüseyin İbni Əliysən. Bir söylə görək, sən buralarda nə gəzirsən? Sanki kiməsə yardım üçün çox tələsirsən. Axdı atın üstündə canı bir anlı Hüseynin. Sızdı dodağından qanı bir anlı Hüseynin. Dilləndi Hüseyin, görməmişəm sən kimi harın. Məndən soruşursan buralarda nədir karın? Səndən də gəlibdir mənə çatmış neçə namə. Aldanmısan ey əqli kütah, hansı ənamə? Bəs yazmış idin, gəl ki Yezid həddini aşdı. Bəs yazmış idin, küfə tamam küfrə bulaşdı. Bəs yazmış idin ki, gecəmiz gündüzümüz tar. Bəs yazmış idin, müntəzir, gəl bizi vurtar. Haqdan diləyib sizlərə əmniyyət-i sayə, səs verməyə qardaş kimi gəldim bu həraya. Bir anlığa Səd oğlu Ömər nitqin itirdi, sonra sözünü höccələyib böyle yetirdi. Mən nədir o, fikir elədim bitsin ədavət, biət elə ötsün beləcə şərmişə qavət. Baxdı Ömərə bir də Hüseyin artdı məlalı, Səd heyf dedi, sanmış idim sizləri ali. Biyyət eləmək heç nədir, əy başını bitsin. Ondan sonra zalim yenə zalimlığın etsin. Vardır deyəcəksən bilirəm əhli əyalın. Etməzsən əgər biyyəti artardı məlalın. Yoxmu görəsən məndə sənin söylədiyin hal.
bir bağ hamı gəlmiş o həraya zən və ətqal. Nahaqqə əyilmiş baş olur Allaha avsi. Əlbəttə ki, məhşərdə olar duzəxə vavsi. Çox yaxşı bilirsən Yezidin lütvəsi məlum. Siz etməsəniz biyyət ona kimdir o məlum? Ol zat-ı üməyyad deyən heyyət bədəməlli. Yox məndə o ədnalara biyyət bu da bəlli. Ya Həqqə dönün, bir çıxaq üdvan ilə cəngə, yaxud çəkilin, mən gedərəm Ruma firəngə. Hiss etdi Ömər sussə belə rey çıxar əldən, çırpındı o bayquş kimi qurtulmağa səldən. Sanki bu bəyan ilə Ömər qaldı piyadə, son söz bu mu? Sordu. Nə deyim İbn-i Ziyadə? Coşdu bu sualdan yenə də qanı Hüseynin. Geç söylə ki, yox biyyəti var canı Hüseynin. Baş geçsə də gəlməz yenə əfqanı Hüseynin. Allahdır fəqət biyyətə ünvanı Hüseynin. Hazırdır minada neçə qurbanı Hüseynin. Yox ayrı sözü özgə bir üsyanı Hüseynin. Bu nitki imamın Öməri qorxuya saldı. Az qaldı ki, atdan yıxıla, rəngi saraldı. Gördü, bu gedişlə səməri ləng olacaqdır. Əl atdı qılınca, deməli cəng olacaqdır. Əmr etdi necə çalxalanıb çağladı leşkər, bir anda fəratın yolunu bağladı leşkər. Şücavət-i Əbəlfəz, ya Əbəlfəz! İndi şücavət-i Əbəlfəzdən deyim. Yeddinci günü oldu necə bağ-ı mühərrəm, leşkər çayın üstündə mühəyyab-ı müsəlləm, bir yanda Ömər yolları ətdən səfər etmiş, bir yanda da övlad-ı Əlinin suyu bitmiş. Yox biyyətə hiç məqsədi hərçəndi Hüseynin, çat vermədədir ləbləri fərzəndi Hüseynin. Bir xeyli götür qoy eləyib gəldi qərara, Abbasın Əli ilə rəf olar böylə şərarə. Görmüşdü bu halı, odur Abbas özü gəldi, qeyzindən onun əşk ilə dolmuş gözü gəldi. Dərdin dedi, hiç qeyr ilə bölmüşmü Əbəlfəz? Qurban sənə dərd eyləmə, ölmüşmü Əbəlfəz? Yox tabu tavan səndəki bu hala baxın mən. Ver izni bu qövmü ilə bugün cəngə çıxın mən. İnsan deyil əsla bu qövmü hər biri bir səng. Ver izni bu dəhri eləyim onlar üçün təng. Fikir etdi Hüseyn ki bu nida ayrı nidadır. Sanki qabağında atası şiiri xudadır. Ərz etdi. Əmanət sən atamdan mənə qardaş, qanun axa verməm Rizə qurban sənə qardaş. İstərsən əgər leşkəri sən mülzəm edərsən, həm meymənə həm meysərəni bərhəm edərsən. Kəsməkdə tamam bizlər üçün rəhzən ümidi, bu teşlə qalan tiflizənin sənsən ümidi. Səbr eylə mənim tək hələ bu halı məhalə, İznim budur ancaq su gətir əhli əyalə. Cəng izni ver Abbas dedi ol şahı Hicazə. Yalnız su gətirməkdən ötürü oldu Hicazə. Döndüyündə cəkim xeyməsinə çatdı Əbəlfəz. Cəng aləsini bir tərəfə atdı Əbəlfəz. Çıxdı dolaşıb xeymələri səbr ilə gəzdi. Əhvalı qalan teşnələrin qəlbini əzdi. Su, su deyərək körpələr əfqan eləyirdi. Qəlbində bu dəm qeyrəti üsyan eləyirdi. Gördükləri gerçək mi görən yoxsa xəyaldı? Döndü yenə öz xeyməsinə seyfini aldı. Bitdi bu zaman hövsələ yer qalmadı tabə. Hiddətlə Əli oğlu səvar oldu uqabə. Abbası bu halətdə görüb söylədi Nafi. Tək getmə Hüseynin olacaq dərdi izafi. Can verməz Əbəlfəz bilinmiş orduya Abbas. Səbr eylə gələk biz də səninlə suya Abbas. Hay düşdü yığıldı neçə növrəsdə Hüseyni.
yollandı çayın səntinə bir dəstə Hüseyni. Çay üstə budan durmuş idi Həccacın oğlu. Ətdən hisarın hörmüş idi Həccacın oğlu. Gəldi iki dəstə necə ki üz-üzə durdu. Abbas atını düz əmrin üstünə sürdü. Səsləndi götür dəstəni tərk eylə fəraltı. Yoxsa sənə mən göstərərəm xövfi silahatı. Abbası görüncə qoşuna vəl-vələ düşdü. Tərpəndi zəmin sanki yerə zəlzələ düşdü. Qeyzindən əbəl-fəz bir əlinə ərəsi çəkdi. Ol fovzi quram üstünə bir ley kimi səkdi. Əflak elə bir silsiləsin açdı dağıldı. Leşkər hərəsi bir tərəfə qaçdı dağıldı. Neylər yetişən teşnə olan abi həyata, vurdu suya gəlmişlər özün rudi fərata, doldurdu bütün məşqlərin döndü səlamət, tayin ki Ömər Səədə yetişdi bu əlamət. Rüzgar-ı Mədinə, Mədinədən əsən yer, yetən kimi Ömər Səədə əvəl-fəzin şücavəti, göründü çöhrəsindəki rəzil müvəttər haləti. Ayıldı sanki xabidən, qoşun ağ olsa nə ilərəm? Döyüşdən imtina edib sabah dağılsa nə ilərəm? Ziyadın oğlu duysa bəs, düşündü düşdü təşvişə, çağırdı şümrü söylədi, gətir sifahı gəlmişə. Bu anda qoxdu bir külək, qaraldı səhərə xak ilə, dayandı üzbəyüz yenə ləin fitnə pak ilə. Ömər həyanı tərk edib işarə verdi leşkərə, bu haləti görən Hüseyn üzün çevirdi leşkərə. Nə qədir gec deyil dedi bu ixtiyarı dinləyin, bir an Mədinədən əsən bu ruzigarı dinləyin. Bu səs deyil külək səsi, Peyyəmbərin sədasıdır, şəfaətin sarır ya da hidayətin nidasıdır. Bilin deyib mənəm Hüseyn, mənə əmanət eyləyib, mənim təvəllüdümdə o budur işarət eyləyib. Hüseyin mənim üçün ey qovun, gözün qarası ağıdır, müsəlman aləmində üçün hidayətin çırağıdır. Bilin ki, bəhri qəhridə nəşat zəmisidir Hüseyin, ki bəhri pirbəlada bir nidat gəmisidir Hüseyin. Kim öldürər Hüseynimi, onun məqamı nar olar. Mənim şəfaətimdən o həmişəlik kənar olar. Xülasa var ümid hələ həqiqəti qəbul edin. Yezidə olmayın kölə, bəqası yox Ömər Sədin. Fikirləşin qırar biri hidayətin çırağını. Bilərmi zülmət istirə heç atır hər ayağını. Deyir Hüseyni dinləyib, dönün diyar-ı Kufəyə. Xuda verir sonuncu kəz. Bu ixtiyarı Kufəyə eşitdi böyülən itkini, qoşun dağıldı az qala, ucaltdı etirazını, çevrildi etiraz qala. Görüncə bəzi bir belə Ömər o bir həyafəni, çağırdı tez müəllimi, dəyiş dedi qiyafəni. Gətirdilər müəllimə həmən əba qəbasını, əsasını getirdilər, geyən kimi libasını. Ömər dedi, yəqin qoca bilirsən öz məqamını, de onlar əhl-i beyt deyil, çalış inandır hamını. Bir ayğıra səvab olub, yetişməyəni ərsəyə, de uymasın bu kufəyən, kəzaf-ı laf-ı hərzəyə. Qoca yol aldı ərsəyə, biriz gödək, biriz uzun, cəm oldu leşkərin çoxu görən kimi onun üzün. Nə cür demişdilər ona, o cür bəyanət eylədi, qərəz ki, iştibah edib, axır xəyanət eylədi. Hüseyn deyil gələn deyib, dalınca xeyli pislədi, bu qissəni duyan qoşun hücuma keçmək istədi. Ömər baxırdı onlara, gəlib yaxın durun dedi, gərək deyil döyüş hələ, mənə gərəkdir biyyəti. İmam çəkib qılıncını car etdi cəngə dəvəti, mənimlə cəng edin, kimin mənimlə var ədavəti? Qoşun baxırdı mat-mat, kiminlə haqqı sahi var?
Ömər əldi qat qat, onun da bunda payı var. Mənimlə haqqı say bölən qoşunda yoxsa bir kişi, açın yolu çıxım gedim, bu yerdə yoxdur bir işi. Ömər çıxıb qabağa tez, dedi uzatma ya Hüseyn. Qərəz gəl eylə biyyəti, yetər uzatma şuur şey. Hüseyn dedi, nərey varım, nəşan varım verim sənə. Bu başda biyyət eşki yox, sonuncu kəz deyim sənə. Ömər qəzəblənib budan bağırdı, bitti övsələm. Vurun bu tərsə zərmələr, edincə qolların qələm. Çığırdı bir də leşkərə, bulaşdırın onu qana. Boşunda yoxdu tərpəniş, susub baxırdılar ona. Hüseyn dedi, bir iş də var, unutmusan yəqin onu. Ey iblisin nökərsəsi, var hərbin ayrı qanunu. Olan qalan imanını apardı dünyanın varı. Eylan sən gedin mənə, deyə axşı əskər ol varı. Ömər bu təni dinlədi və nitqə gəldi bir təhər. Bağırdı, eylan eylədim ki, ruzi sən gedir səhər. İndi hüccətin tamamına yaxınlaşırıq, tamamül hüccət. Sandı onu boğmaqdadır köynəkdə giriban. Döndərdi atın başını sərdarı qəriban. Ta xeymələrə yetdi, yığıldı, hamı gəldi. Səsləndi səhər cəng olacaqdır, hamı bildi. Haqqın qanı axdıqca baxıb şər güləcəkdir. Getsin hamı, kim qalsa yəqin ki öləcəkdir. Bir də dedi, tərpənmədi bir kimsə yerindən. Əshabına baxdı, yenə ah çəkdi dərindən. Vaxt bircə əsim yer kimi yelləndi, ötüşdü. Heç bilmədilər gün necə keçdi, gecə düşdü. Əmr etdi Hüseyn, indi çıraqlar keçər olsun. Getmək və ya durmaq hərə bir yol seçər olsun. Bir mənlə bu qovqayı ədu bitməyəcəkdi. Yəqin ki, Ömər kimsəyə rəhm etməyəcəkdi. Hərçəndi Xuda Kərbəlaya nəzər eylər. Göylərdə mələklər də baxıb əl-həzər eylər. Vaxtdır, gedin, olsun bu əməldən hamı agah. Qoy sizlərə yar olsun o rəhman olan Allah. Ay sanki bu anda çəkilib ərşidə söndü. Möhnətlə dolu Kərbəla zülmətə döndü. Səhra üzünə təşnələrin göz yaşı axdı. Kim kimsəni görmürdü, gedənlər yola çıxdı. Hazret Peyğəmbərin əmanəti İmam Hüseyni tərk edirlər, tərk əmanət. Səhra boyu zülmətdə gəlirdi ahnalə. Göz yaşları axmaqda idi misli şəlalə. Vay vay deyərək şivən edirdi hamı əshab. Laf öndə çəkib qıyha deyirdi belə zəhhab. Peyğəmbər əmanət eləyib söylədi daim. Var onda bilin, məndə olan cümlə əlayim. Tapşırdı ki, məndəndir Hüseyn, mən də Hüseyndən. İxlasa yetər, gəl tuta hər bəndə Hüseyndən. Gəh başa vurur, gəh də vururdu bizə, ey vay. Zəhradan, Əlidən xəcil olduq bizə, ey vay. Beyt əhlini tək qoyduq əcəb zillət içində. Qaldı o hidayət sırağı zülmət içində. Əhdə vəfa, Həzrət Hüseynin əhdinə və əhdə vəfasından söhbət gedir. Getdi gedən əshaba kimin himməti doldu? Yandı yenə göylər çırağı zülməti qovdu. Səhra toya hazırdı deyən nura boyandı. Zülmətdə qalan qeymələrin şəmləri yandı. Bu dəndə Hüseyin səbr ilə ətrafı gəzirdi. Tərda olacaq cəng onu əzdikcə əzirdi. Qardaşı Həsənlə eləmişdi axı niyyət. Düşdü yadına birdən imamın o vəsiyyət. Hərçəndi ki qəlbində qara qanlar axırdı. Tez döndü əyalı Ümmü İshaqı çağırdı. Əlbəttə bilirsən dedi, vaxt az və yeyindir. Dur Fatiməni səslə ərusana geyindir. Qardaşım Həsən çünki vəsiyyət eləyibdir. Qasimlə onun əqdini məndən diləyibdir. Bəli, o gecə Kərbəlada nələr oldu?
əllərdə həna qəmli qəriblər gülər oldu. Ay şövqülə səhra üzünə nur ələyirdi, ulduzlar onu dövrələyib rəqs eləyirdi. Bir yanda fərəzlər də oxurdu öz əşarın, bu şadlıq unutdurmuş idi əl-ətəş harın. Şair səsi şimşək kimi əbilsinə şaxırdı, susmuşdu fərat da elə səssizcə axırdı. Yaymaqda idi çöldə küləklər bu həvanı, leşkər də uzaqdan eşidirdi bu nəvanı. Bir təklifi dəni gəlir Əbbasa, indi onu nəzərdə çatdıraq inşallah. Bu dəmdə fəsad İbn-i Ziyad fitnə hörürdü. Süffeynidə nam eyləyən Əbbası görürdü. Birdən o sayaq leşkər ilə cəng edər Əbbas, dünyanı bizim başımıza təng edər Əbbas. Abdullahı tez tapdıraraq qəsrə çağırdı. Səsləndi, Hizam oğlu, vəziyyət çox ağırdı. Abbas, bibin oğlu kəsilir bizlərə düşmən, sonra deyəcək siz ki, deyəydim sizə kaşmən. Cəhd eylə ki, keçsin bu yana sağ-ı səlamət, yoxsa qalacaqdır sənin üstündə məlamət. Salmış özün aya, nədən ötür bu bəlaya? Nə üçün o Hüseyni ilə gəlib şərbi bəlaya? Abdullah əmannamı alıb İbn-i Ziyaddan, göndərdi gecə ilə onu xidmətçisi Saddan. Xidmətçi əmannaməni səhraya gətirdi, tapdı qoşun içirə onu tez şümrə yetirdi. Şümr oldu əl üstü bu gələn namədən halı, icra eləmək istədi bu kar məhali. Hərçəndi kənar idi bu iş nəhsünasından, bir şəxsi də yoldaş götürüb əqrəbasından, tez sürdü atın xeyməsinə ağlı əbanın, saldı işə küfrü ilə dolu zəhr zəbanın. Səsləndi səlah əhlinə, Abbası çağırdı. Kimdir dedilər, coşdu, həmən bir də bağırdı. Abbasa deyin ki, ona gəlmiş dayalandı, gəlsin bura birlikdə çözək tərsi avandı. Şümrün sözünə zərrə məhəl qoymadı Abbas, güya ki eşitmir onu heç saymadı Abbas. Abbas'a imam söylədi, get gör nə deyirlər, hər səndi ki tərk eyləmiş ol gövmü xeyirlər. Zilcoşənin oğlu İgid Abbas'ı görüncə, məkrana dedi şükür ola, son gəldi bu rəncə, sən bizlər üçün candan əzizsən bacı oğlu. Bizlər də sənik, sən də ki bizsən bacı oğlu. Razı elədik İbn-i Ziyadi bu qərara, səndən ötəcək, yan keçəcəkdir bu şərarə. Gəl bizlə yetiş hər cürə ənamə Yezibdən, aldıq sənə biz əmni əmannamə Yezibdən. Düşdün daha bəsdir dalına sən o inadın, etmiş özünə görünlə düşmən o inadın. Tərk eylə Hüseyni, onun artıq işi bitmiş. Gördün ki, çoxu anlayaraq səhvini getmiş. Sakitcə qulaq verdi bu bəhbəhlərə Əbbas. Bir xeyli susub baxdı bu əbləhlərə Əbbas. Ey vay, dedi, ey vay sizə, ey qarğalar, ey vay. Cəllada nökərlik edən ey darğalar, ey vay. Lənət ola sizlərdə olan əqli bəsitə. Lənət o Beydüllaha, lənət o Yezidə. Qəlbimdə olan yavrələri tazə edirsiniz. Bu mənfur olan təklifi Əbbasa edirsiniz. Sizdən haçan oldum ki mən, ey Əbdədani. Hiç görməmişəm siz kimi hərcai gədani. Qardaşım Əli oğlu Hüseynin quluyam mən. Baş verməyə payində qururla doluyam mən. Bu lafı kəzafə quru böhtandır Hüseynə. Min canım ola, min canım ola, min canım ola, min dəfə qurbandır Hüseynə. Olmuş nə zamandan belə ərzanə bəridan. Lənət sizə, lənət sizə, ey qövmü xəridan. Döndərdi üzün onları tərk eylədi birdən. Nifrət dolu hal ilə uzaqlaşdı o yerdən. Şəkbəyi Süzanə, qüssə bu zamanda imamın qəlbini əzirdi.
Amma ki çıxım xeyməyi ansarı gəzirdi. Ta cuşuna bir şəkməyi suzana yetişdi. Sanki təni yarpaq kimi lərzanəyə düşdü. Tez gəldi görən kimdir bu qəm avəri məsum. Gördü ki, əyalı oturub xeymədə məhzun. Şəhrəbanı xeymədə gözdə Hüseyni ağladı. Qəmlərə ünvan olan qəlbi Suzanın dağladı. Söylədi, keşki sabahım gəlməsin, dursun gecəm. Pislik eylərlər mənə hamı ərəbdür, mən əcəm. Ya Hüseyn, alsan əgər sən bir xəsarət neylərəm? Bir dəfə oldum əsir, durdum əsarət neylərəm? Cismini bəhrül bəla içrə Hüseyn fərz eylədi. Bir təhər dəryayı qəmdən sıyrılıb ərz eylədi. Bir belə, ey şəhrəbanı, avram ol, sən qəm yemə. Bu ərəb içrə tamamən tək qəribəm mən demə. Bil qəribəm mən də bu əxlaq-ı cəncəl bölmüdə. Mənzilim səhra-i qəmdir bu qiyam-ül yövmüdə. Kəlmə göftar eyləsin bədgü səninlə qiymaram. Eyləsin rəftarı bəd bir kəs səninlə qoymaram. Mən ki getdim cəngə sən ey şəhrəbanım izlə ta. Qeymədə amada ol ki zülcənahi gözlətə. Gəldi yetdi xeymənə mərkəb sənə eylər xəbər. Sağ səlamət getməyindir bilmənə şəhdül şəbər. Kür edər xalib bu yolda olsa hər bir rəhzəni. Hiç narahat olma gül, Allaha tapşırdım səni. Cəşd edib söhbət edirdi xeymə xeymə fərd fərd. Xeyməsində Zeynəb-i Zəhranı gördü qərq-ü dərq. O səkinə başını almış diz üstə naz edir. Gəh açır zülfün əli ilə gəh hörüb pərdaz edir. Durdu xeyli qardaşı baxdı nigaran Zeynəbə. Yağdırır körpə suallar misli baran Zeynəbə. Gəh bu yerdə əmmə can biz getmirik ne üçün deyir. Gəh görürsən əmməsindən bir içim su istəyir. Xeyli durdu bir belə baxdı bu qəmli səhnəyə. Ta səkinə yatdı axır Zeynəbə su deyə. Hiss edincə bir hənir qaldırdı Zeynəb başını. Qardaşım gözək əli ilə sildi gözdən yaşını. Dərdləşib qardaş bacı bir xeyli söhbət etdilər. Ən nəhayətdə bu bəzmin mabədini qət etdilər. Açdı fikrin biz bütün bu qövbəcatın Hüseyn. Zeynəbə tapşır cəmən cümlə övladın Hüseyn. Hürri dilavər, indi hürri dilavərin şücaətindən söhbət açacaq. Sübh açılacaq, səsi gəldi yenə düşmən tərəfin. Tutaraq durmadadır dövrəyi alidə səfin. Axır öz vami ilə salxalanır rudi fərat. Sanki yandım verərək dalğalanır rudi fərat. Salaraq çapdırır at leşkər üdvan suyuna. Hələ var çinmək üçün bir neçə rəxtin soyuna. Tapacaqdır çoxu bu işdə səadət düşünür. Bircə hürr ibn-i riyah təkcə şəadət düşünür. Çağırım qardaşını, oğlunu, bir də qulunu. Dediyim mən həq sayıram indi Hüseynin yolunu. Səksədir eyləmişəm süpə kimi yollarımı. Tez olun, bağlayın artıq gözümü, qollarımı. Müsəfi əllərim üstündə qoyub iplə sarın. Məni bu hal ilə övladı Əliyə aparın. Gətirib dərhələ onlar necə hürrün dediyin, oldular Ali Əli səmtinə getməkdə yeyin. Çatdılar xeymələrə, hürbələ səsləndi həmən. Ya Hüseyn, bax bu Qurandır, bu qılıncım, bu da mən. Qul kimi gözlərimi, qollarımı bağlamışam. Səni bu kərb-i bəladə, axı mən saxlamışam. Şəhid olmaqdır məramın, məni muradə yetir.
Ya Kur'an ile bağışla, ya kılınç ile bitir. Dinledi Hürr-i bu havlette aleyhini veledi. Açarak kollarını Hürr'ün onu hürr eledi. Dedi rahmetler ola o kişiye, o kadına. Seni sahip eleyimler bu güzel hürr adına. Nece hürsen görülüp bağda belə hürr olasan. Kendi halinde nur efşan eleyen dürr olasan. Tebli cengin sesi geldi, bu da vaxtın tamamı. Yazid hadyan diyerek tehkir edirdi imamı. Çağırırdı döyüşe sesleyip o bağ şerefi. Hür dedi ben gedirem kandırım o bin şerefi. Kardeşi, oğlu, kulu her üçü izin istediler. İmama zeng elemekten öteri çok dediler. Çün Hüseyin gördü bu eşkiyi böyle yerden ne niza. Kural alttan geçirip onlara da verdi niza. Ley kimi çaptı bu dem hür dilaver atını. Susturup indi Yazid telk elerem obratını. Hürr'ü gördükçe sesi titredi kendinden Yazid'in. Yetişen tek başını yüzdü bedenden Yazid'in. Çekerek nare hemen düşmana seslendi bela. Dedi ben ölmemişem sence Ali oğlu gele. Kimde kalmışsa layaket tansın hakkı hemen. Kim ki şeytana uyup dursa bu meydan bu da ben. Eşidip menfur Ömer Sel o sedanı bu zaman. Dedi tek tek gelen hiç kimseye hür verme zaman. Gerek olsa rey için laf dönerem şeytana ben. Geysi gönderdi el üstü dedi git meydana sen. Haccacın oğluna de tez işe salsın telesin. Ne demiştim böyle halette o fendin elesin. Hürri hemden de temini göre düşmüş davre. O zaman hallelemez bu işi hiçbir çare. Nece kim emre yetişti Ömer'in gösterişi. Leşkere emreledi hatmelemek için bu işi. Hele öz tuşesine doğru kıyamet gününe. Kardeşi oğlu kulu keçtiler Hürr'ün önüne. Kulunu kardeşini oğlunu da leşkeri dun. Oklayıp eylediler kanuna kaltan her için. Vurdu şer leşkerine Hürr-ü dilaver özünü. Eledi kanına kaltan o adunun yüzünü. Tuttular dövrü berin ahir onun havla kimi. Attılar nize bu o Hürr'e o ehvala kimi. Ki onun cismi at üstte itire tavgatini. Bitire kolları da Hürr'e öz itaatini. Cumdular üstte onun gördüler halin belece. Cuma çakkal sürüsü bir yaralı şiire dece. Arkadan İbn-i Müserreh yetirince özünü. Başına çaldı kılıncıyla kan aldı yüzünü. Kalmadı merkebin üstte eylem Hürr'de tap. Yararak havlanı yenilendi atı misli yuga. Arkadan vursa da oklar o ata fud deni. Leyk çattırdı o at heymeye huşsuz bedeni. Hürr açıp gözlerini gördü Hüseyin'in yüzünü. Son vida eyleyerek yumdu hayata gözünü. Bağrına bastı Hüseyin, verdi sılal göz kaşına. Çıkarıp desmalını bağladı Hürr'ün başına. Defnedip Hürr'ü nece oldu namaza hamicam. Namaz üstünde hücum etti bu dem şümr-i sitem. Ok ile bir nece ashab-ı şehid eylediler. Hakka doğru uzanan kollarını peylediler. Gördüler şümr-i deganın bile kafirliğini. Unutup kuvvelerin gayri beraberliğini. İzni cenk istediler bunda Habibi ile Zübeyir. Sabrimiz bitti deyip istedi Cengizli Züheyr. Verdi Cengizli nihayette imam her üçüne. Saige düştü bu dem sanki siyah emrisine. Bir taraftan dövüşüp şir kimi merdane Züheyr. Bir taraftan boyayır düşmanı algane Zübeyr. Habibin neresi şimşek kimi çakmaktaydı. Önüne kim çıka idbar kanı akmaktaydı. Gördüler kanı boyanmaktadır ta sen yüzemin. Keçtiler arkasına İbn-i Serim, İbn-i Gamin. Bacara bilmediler Ruberu'dan cemşir ilen.
Arxadan vurdular əzha başına şəmşir ilə. Haq üçün zəng eləyib axirədə leşkər ilə. Şəhid oldu hər üçü sonda müşəqqəq sər ilə. Şəhadəti əbəlfəl. İzn almaqdan ötür qovmüçünün meydanına, yenə cəhəkəldi Əbəlfəzl Hüseynin yanına. Dedi, qurban sənə qardaş, tükənib gitti hesab. Qalmadı səbr qərar, məndə dəxi qalmadı tab. Yenə bu qovmüdəni mütvəsinə əyan elədi. Yetər artıq bu qədər zülmünü mayan elədi. Sənə məlumdur ki, soxur sənə təngəm, əxican. Neçə müddətdir ki, amadəy cəngəm, əxican. Görməyib dəhri hələ bir belə peyman şişəni. İzni ver, lal eləyim, leşkər uzağı zəqəni. Baxdı Abbasın Hüseyin minnət edən gözlərinə. Bax, dedi, teşnə qalan körpələrin üzlərinə. Bilirəm, zərbinə dözməz zəmi leşkər yığla. Tökülə qanı bu qövmün yenə gəlməz ağla. Gördüyün lövhəyi qəm axərin öcətdi mənə. Ola canım sənə qurban, su gətir Tiflisənə. Bu zaman körpə Səkinə su deyib dad elədi. Bu nida sanki bu səhranı ərəsat elədi. Dinmədən mərkəbə atlandı o qeyzliyə vəli. Götürüb bir neçə məşq getdi Əbəlfəzl Əli. Durmuş nə nişat üstə, şər abi həyat üstə. Abbas budur at üstə, gəlməkdə fərat üstə. Görcək onu hay düşdü, sanki yerə ay düşdü. Leşkər arabay düşdü, əldən oxu yay düşdü. Allah alıb imanın bu leşkər idvanın. Qaşdı çox ədnanın, qurtarmaq üçün canın. İzn olsaydı keşki qəlbində Hüseyn eşki. Axdı gözünün əşki, doldurdu neçə məşki. İçmək sudan ağır oldu, çün qəlbi qubar oldu. Gündüz ona tar oldu, əsb üstə səbar oldu. Çəkdi atını çaydan, içməz o şirin paydan. Uçdu necə ox yaydan, çıxdı yarası saydan. Əyyühənnas, min oxa tab eyləyən bir canə bax. Sel kimi bir can içindən fışqıran alqanə bax. Su gətirməkdən ötür hər giz mühəbbəldir deyə, durmadan getməkdədir üçün su yetirsin qeyməyə. Geçdi bir məşqi budam Ağül-i Bədrahın oxu, dəydi bir məşqə həmən Zeyd İbn-i Dərgahın oxu, sağda bir nəxlin dalından İbn-i Tətil izləyir, solda gizlənmiş rəqadın oğlu fürsət gözləyir. Yetcək Əbbas etdilər qollarını rəksən qələm. Sol əli ilə məşq düşdü, sağ əli ilə də ələm. Tutmuş idi əlləri yerdə ələmdən, məşqdən. Ta qiyamət heç bıraqmaz heç birin ol eşqdən. Cəbrəil üçün ərşidən bu havlətə seyran idi. Ba vəfa candan cida bu qollara heyran idi. Bu ələmdir o ələm, ruzi ələs görmüşdü tün. İndi göydən qolları ərşə apardı qərbi xun. Qaldı Əbbas ərsədə bir mürvəti rindan ilə. Tutdu son məşqin ipindən ol rəşid dəndan ilə. Çuf əhli oxların yağdırdı bir say etdilər. Etdiyi bir böylə cəhdin zəhmətin zay etdilər. Dəydi bir canə, nə qədri nüzəb-ü şəmşir, aman! Düşdü atdan qumlar üstə, teşnə-teşnə verdi can. Nidayı qəribanə, gördü əmisin qolsu səhraya düşüb deysər, iz istədi dəvaya Şəhzada Əli Əkbər. Qəlbində qəmu Əbbas, baxdı ona ol sərvər. İzn istə dedi, əmmən Zeynəbdən Əli Əkbər. Durmuşdu büdəm Zeynəb üçün əhli əyal içrə. Qardaş deyib ağlardı şiddətli məlal içrə. Lənət belə bir qövmə, lənət belə məvaya. Əkbər də gəlib bunda, izn istədi davaya. Yahu, bu nə zillətdir, ya Rəb, bu nə vəhşətdir. Yəqin ki, qiyamətdir, yoxsa bu nə dəhşətdir.
Zeynəb arayır çarə, məsum ürəyi yarə. Qıysın nə zəkib geçsin cəngə bu cigər parə. Əkbər yenə yalvardı, çox minnət icz etdi. Sildi gözünün yaşın, öpdü mimisin, getdi. Gəldi necə meydana ol bənzəri Peyğəmbər. Görcək üzünü çaşdı meydanda duran leşkər. Peyğəmbəri İslama bənzər necə bu surət? Cəng etməyə gəlmək üçün yox kimsədə bir cürət. Bu halət Ömər Sədin əhvalını döndərdi. Bir-bir neçə Ədnanı meydanına göndərdi. Kim gəldisə meydana qətl etdi Əli Əkbər. Düşdü yerə ədullar, rüsvay olaraq bisər. Xənnas Ömər axırda tapdı bu işə əlaq. Yollandı Əli üstə cəng eyləməyə Əffaz. Birdən nə qədər fasik vurdu onu hər yandan. Heydər kimi cəng etdi tayin ki olum candan. Yeddadə baba ölləm səsləndi bu dəm pəstən. Yumdu gözünü huşsuz, düşdü o uyqab üstən. Huşa gəlib hər tərəfi dinlədi. Baxdı səmaya zor ilə inlədi. Sanki eşitdi səsini sərvəri. Gəldi tapa oğlu Əli Əkbəri. Hardasan ey lalə üzarım Əli. Bir dilə gəl yoxdur qərarım Əli. Qopdu söküldü sinəmin yarəsi. Axdı töküldü gözümün qavrəsi. Tənha qoyub getmə məni bir kəsi. Ağrəm elə bu dili zarım Əli. Qəhri bəla, zəhri bəla, kərbəla. Bərri bəla, bəhri bəla, kərbəla. Neylədin ey nəhri bəla, kərbəla. Harladı fərzəndini bağrım Əli. Əbri sərim, sərçətin ol Əkbərə. Sayəni sal, təşnə cigər əxtərə. Qıyma günəş od vura gülləblərə. Hifz elə ol cismi nəzarım Əli. Avli Əli, təşnə cigər tərki xab. İbn-i Ziyad qan ilə olmur sirab. Bir belə zülmü hələ görmüm turab. Rud-i Fərat, şahid-i zarım Əli. Ey deləyir kafər dün əzm ilə. Şümrüləyin xumbu şərab rəsmidə. Əhli səqər məllidir bu bəzmidə. Fəhm elədim, artdı bu barım Əli. Yetdi Əli Əkbərə qamxar Hüseyin. Sildi gözünü əşki göhər var Hüseyin. Şükür elədi haqqa vəfardar Hüseyin. Aç gözünü zeynəti darım Əli. Tut məni məzur cigəri qan olur. Suzi ətəşdən dili büryan olur. Susma danış litku və qurban olur. Pakizə gülüzarə həzarım Əli. Huşə gəlib bir bax Əli qasirə. Rəhzən olur küfə eli basirə. Bircə mədəd yoxdur vəli nasirə. Bitmədədir səbr qərarım Əli. İbn-i Həsən. Burada Qasimin şücaətindən söhbət gedəcək. Qağın içirə görür Əkbəri yaz saxladı Leyla. Lay lay, Əli lay lay deyərək ağladı Leyla. Qasim bu zaman atdı yana bəylikə basın. Tez geydi ki meydana gedər cəngi libasın. Pəcmürdə Hüseyn iznə gələn Qasimə baxdı. Göz yaşları tuğyan eləyib qəlbinə axdı. Onsuz tükənib var nə qədər tabu təbanə. Hiç qıymaq olarmı belə növrəstə cavanə. Nə get dedi amma ki nə də qal deyə bildi. Sustu nə də Əkbər qanını al deyə bildi. Döndərdi bu dəm əşhəbini ərsəyə qalsın. Səsləndi o qövmə o cəmi tərsəyə qalsın. Dönsün bu əməldən o kəs ixlasə gəl istər. Meydanıma gəlsin dedi kim ki səqər istər. Yatmışdı bu səsdən oyanıb Əzrəm Şami. Çəkdi başını suyla dolu bir yekə cami. Dörd oğlu da durmuş idi bu dəmdə yanında. Sanki əzəli çatmış idi dəhri canında. Göndərdi böyük oğlunu ki Qasimi sustur. Vardır nə qədər qan bədənində ona qustur.
Qasim onu gördükcə səkil ley kimi süzdü, yetişək ona bir zərbə ilə başını üzdü. Əzrar qəzəbindən bu hala titrədi tir-tir, göndərdi oğullarını meydanına bir-bir. Qasim gələnin hər birini qətlə yetirdi, axır ki əzəl Əzrarı meydanına yetirdi. Cüya edəcək mətləbi ədnasını hasil, Qasim elədi Əzrarı da düzəxə basil. Qasimdə Ömər böyle şücavətləri görcək, aya bu Əlidir mi dedi ərsədə gerçək. Cəm etdi, tirəndazı səfə durdular axır, ox yağdırarak mərkəbini vurdular axır. Oxlar necə ki məşəbinə dəydi ziyadə, Qasim düşüb atdan yerə çün qaldı piyadə. Döndərdi üzün xeymələrin səmtinə sarı, Abdullah ona at gətirir gördü çapari. Forən yetişib əsbə səvar oldu o yavər, gəldi bu zaman yetdi ona leşkəri kafər. Başlandı yenə cəngi cidal qeyri bərabər, etməkdədir Şümri ilə Ömər seyri bərabər. Qasim yetirib qətlən etsə, Şümri bəd əzdi, imkan arayır zərbəyə Əmr ibn-i Səd əzdi. Fürsət taparaq sürdü atın arxada durdu, qaldırdı qılıncın başına zərb ilə vurdu. Düşdü yerə atdan itirib huşu nəhayət, qan içirə qalıb İbni Həsən tapdı şəhadət. Meydana budan bir neçə mərd haşimi girdi, Abdullah ilə oğlun və Cəfər də gəlirdi. Ya Rəbb, bu nə leşkər, bu nə rindanə vuruşdur, aya bu qorundə nə təşəbbür, nə duruşdur. Məsumların olmaqda başı ziynəti meydan, Haqqın başını kəsmədədir leşkəri şeytan. Tez dövrələdi onları o leşkəri fəttan, Abdullahı oğlunu Cəfəri saldılar atdan. Ol qədir qılınc vurdular, iş yetdi o həddə, axır ki şəhid etdi o üç mərdi də şəhiddə. Xətmül-ricət Hazreti Hüseynin sonuncu müraciətidir bu. Xeyməgahında Hüseyn durmuşdu tənha pürməlal, eylər idi dəmbədəm razı niyazı zülcəlal. Höccətin itmamına bir dəhşəti səhra qalıb, şükür ola səccad ilə ol Zeynəb-i Zəhra qalıb. Bəlkə peşman eyliyə yoldan azan bu leşkəri, aldı ağuşa Hüseyn ləb teşnə tiflü əsqəri. Bu bəla ilə nizadə çox səbüktür hər bəla, ağlayan tifli ilə bircə ağlayırdı Kərbəla. Tiflə bir qurtum su almaq üçün üzü şər səmtinə, zülcənahını asta-asta sürdü leşkər səmtinə. Ey cəmaət, sizdə haqqə zərrə bavər qalmadı, getdi ətrafın bütün bir yarı yavər qalmadı. Dinləyin bu axərin göftarı nicətdir sizə, rəhməti xalidə ixlas üzrə fürsətdir sizə. Bircə qurtum su verən bu tiflə ixlasın tapar, rəhmi xalid əxz edər üçün vəşdi əlasın tapar. Dinlədi ərzi imami bir kənardan şümrü şər, səslədi ey hərbələ çək yayı ol qeyri bəşər. Durmuş idi hərmələ hazır o tiflün qəstinə, attığı ox tikdi hürgün üçün imamın dəstinə. Fışqıran qan ilə tiflün çöhrəsini al etdilər, son ümidin də Hüseynin böylə pama al etdilər. Qıydı hansı bir mürüvvət bu mübarək körpəyə, tiflin öz əmmaməsin güçdü kəfən tək körpəyə. Qazdı əllə tifli dəfn etməkdən ötürü bir məzar, tifli şirxarə qıyan bu qövmə lənət səd həzar. Qövmü kinə səslənib rübalərin yad eylədi, onları nar içə gördü dadı bidad eylədi.
Məhşərdə verərsiz necə Allaha şəhadət? Övladı imama elədiz böylə şəmadət. Kin əhli bugün dövrü bərim həlqə toxursuz. Vəhşət dolu gözlərlə axan qana baxırsız. Hər kəndi müsəlman kimi Qur'anı oxursuz. Yol tutmağa baş kəsməyə yoxdur axı rüsxət. Abbas necə süfeynizə nam etdi bilirdiniz. Qasim mənə qardaşdan əmanətdir bilirdiniz. Əkbər balamın xalı zəmanətdir bilirdiniz. Vermiş idi cəddim sizə bir tövbə əmanət. Dünyadan ötür qan tökən ey məhkumi çahi. Üqbada mənəm kimsələrin əcrə fənahi. Etdiz kəfən əsqər balama xırda külahi. Qundağı da siz qoymadınız tifli səlamət. Siz taftalayıb nəhy elədiniz haqqı imami. Verdi tutalım indi Yezid sizlərə cami. Məşəl günü lənət alacaqsız ki ənami. Yetməz o zaman dadınıza şümr Ömərsə. Baş qaldırıb Allaha baxın leşkəri qafir. Üz söndərib ən şaha baxın leşkəri qafir. Qan içə gülən mavha baxın leşkəri qafir. Hərgiz nə gəzir sizdə məsirətdən əlamət. Yandırdı bugün yerləri beyt əhlinin ahi. Göylərdə mələklər də açar qəmlə səbahi. Loh üstə qələm həkk elədi böylə günahi. Peyğəmbərə etdiz nə qədər vardı xəyanət. Şəhadəti şahi şühədə. Həzrət Hüseynin şəhadəti. İndi o bəhsdən söhbət gedəcək ki, vəfa nöqtəsində əhdə vəfa edən Hüseyn necə şəhiddir. Leşkər çəkilir durmuş idi indi sərində, sanki daşa dönmüşdü ürək sinələrində. Döndü o qərib yar ilə ənsarinə baxdı, təkbir dedi məkdən səsi şimşək kimi çaxdı. Döndərdi üzün leşkərə ol şahı şəhidan, səsləndi Ömər sədəki ey qeyri müsəlman. Etdiz nədən ötür bu qədər zülümə ədavət, bundan ötəri etmiş idiz mi məni dəvət. Qıldız bu qədər zülmü ki aləmdə nümayan, ta həşr edəcəkdir sizi lənətlərə şayan. Şüm oxçulara bir nəzəri hökm ilə baxdı, oxlar imamın üstünə bağıran kimi yağdı. Bir Allah idi ol qəribin indi pənahi. Gəldi bu zaman əbr siyah sardı o mahi. Vurdu özünü leşkərə heydər kimi birdən. Saldı işe şəmşirini neştər kimi birdən. Başlar üzülüb düşmədədir meydana bir-bir. Dəymiş özünə bir neçə ox nizə bu şəmşir. Amma ki döyüşməkdədir ol zavdəyi heydər. Sanki mələk içrə dolanır bir böyük əcdər. Düşdü birdən yadına kim şəhrəbanı gözləyir. Yəqin indi xeymədən ovqatı cəngi izləyir. Saldı bir ədnani atdan ol ata minsin deyə. Yolladı forən uqabın zülcənahı xeyməyə. Kişnədi xeymə önündə zülcənah aldı ana. Şəhrəbanın xeymədən çıxdı, səvar oldu ona. Üz tutub rey səmtinə salmışdı bir qədrə yönü, gördü leşkərdən iki birəhmi bir pərva onu. Çaftılar mərkəb dalınca mənzil ardım ardıma, Şəhrəbanı səslədi oldum Hüseynin yardıma. Bu məqamda bir neçə zəxb almış idi üçün səri, baxmayıb zəxmə Hüseyn bir anda yardı leşkəri. Yetsək ol məlunlara şəmşir ilə qətl eylədi. Get dedi ey Şəhrəbanı yol açıldır söylədi. Baxdı yüzəli Hüseynə Şəhrəbanı son dəfə. Gördü ki gəlməkdədir leşkər bu səmtə səf səfə. Döndü leşkər səmtinə xişmi ilə övladı vəli. Başladı cəng etməyə Allah Muhammed ya Ali.
dövrəsi sarmış tamamən leşkəri dün hər tərəf. Həm önü, həm arxası, həm sağ ilə sol bir şərəf. Xeymə cahın səmtinə çevrildi vaxtı bir qədər. Xeymələr yanmaqdadır əhli əyalı dərbədər. Cisminə dəyməkdədir zərbi ilə yarı ədəm bədəm. Sıyrılıb çıxmaqdan ötürü qalmayıbdır bir qədər. Bir müsibətdir ilahi, tüm qarışmış qana qan. Kişnəyib at böyrü üstə düşdü axır verdi can. Cumdular vəhşətlə can tənha Hüseynin üstünə. Şümrü məlun xəncərin aldı o qanlı dəstinə. Arxadan vurdu Hüseynin etdiyim şək başını. Kəsti zülmü ilə nəhayət ol mübarək başını. Cidada haqqın sıravı. Hazret Hüseynin başını ki vurdular cidaya. Necə haqqın zəbərin zülm ilə zir eylədilər. Tutaraq əhli əyalında əsir eylədilər. Nizə başında neçə qanı axan sər o gecə. Şama yollandı həmən leşkəri kafər o gecə. Batacaqdır gözünə həşrə şümrün yarağı. Vurulub çinki cida üstünə haqqın çırağı. Zülməti rövşən edir mağ kimi nuri imam. Zeynəbin halinə yanmaqdadır əflak tamam. Hələ əfqan eləyən Seyyid-i Səccadə baxın. Onu məcbur eləyirlər yerə qoysun ayağı. Eləyib qollarını bir-birə zəncir ilə bənd. Dolayıblar o zərif boynuna bir misli kəmən. Ağlayır Leyla salıb yağda Əziz Əkbərini. Sallayıbdır üzə məzər kimi mui sərini. Necə insafdı Peyğəmbər balasını şümür döyə. Teşnələr körpə səkinə başına qamçı dəyət. Ey müsəlmanı cəhan, fəhmeli haqqın səsini. Göstərim şərh elədim çünki vəfa nöqtəsini. Əhdinə sadiq olan pakizə zat idi Hüseyn. Rahi əqq üstə olan doğru sirat idi Hüseyn. İçrəyi bağı cinan abi həyat idi Hüseyn. Xilqət-ü xali qara şərh-ü ayat idi Hüseyn. Emmişdi mələklər bu zaman kərb-ü bəlayə. Cəbrail apardı ələmi ərş-i əlayə. Döndü necə ki qanlı ələm avləm-i zərrə. Bir damla sızıb indi aram ilə o qərrə. Nur aləminə düşdü necə qanı Hüseynin. Bu eşki qəbul eylədi sultanı Hüseynin. Axərin kitab. Ey bəşər fəhmi ilə xalikdən gələn bu mətləbi. Ta qiyamət bağlıdır Həzrət Hüseynin məktəbi. Uyma şeytanı rəzimə olma rəhmətdən kənar. Aqibətdə karına gəlməz əməldən qeyri var. Salyada Cömərd Hüseynin ruhunu sən şad elə. Hər səhər axşam düşün haqqında hər dəm yad elə. Çünmi adi mütləqə şafi məşərdir Hüseyn. Kainat üzrə həkəm, dərbani şeşdərdir Hüseyn. Bir kəsin ki, yox Hüseynə eşkin adamdır yəqin. Çün Hüseynin kərbəlası eşkə bürhamdır yəqin. Kim onun tək canı dildən sadiq olmuş əhdinə. Nuri həq, həm suri həq zülmət sökəndandır yəqin. Ateşin səhrada ol bir nəxlidir daim yaşıl. Sayəyi fərxəndəsi dərgah-ı rizvandır yəqin. Kim keçər öz yaru ənsaru əzizindən belə. Bu Hüseyn sultan-ı eşk, şah-ı şəhidandır yəqin. Kim bəsirət çeşmini pürav edərsə eşkilə. Ruz-i aşurada könlü qəmlə şanşandır yəqin. Ləxtə-ləxtə qan içində daşlar ağlar, dərdə bax. Bu qəribə yas tutan daşlar müsəlmandır yəqin. Nasirə, bax Kərbəlayə, lövhə-lövhə nəzm elə. Var hələ çox kimsələr, qəflətdə giryandır yəqin.
təhmilə ey bəşər, nədir Kərbəla? Kərbəla əbədi alınmaz qala, təşnə dodaqların su deyən səsi, Kərbəla dünyanın vəfa nöqtəsi. Anlasan hikmətin Hüseyin eşqinin, düşərsən eşq ilə haqq olan yola, göz yaşın doldular ürək məşqini, görünər gözünə fəqət Kərbəla, görünər gözünə fəqət Kərbəla, ələ lənətullahu nəzzalimin, amin, amin, ya Rəbbil aləmin.